İtibarınızı kazanmak için size hemen kesin açmak isteyirim. Yılmazmış karı, bir çemadan pul ve kimsesiz bir mekanda küçük kafe işleten genç aile. Yaşadıkları evde günü günden yoksullaştıkça, cazıplaştıkça onlar birbirini daha da çılgınlıkla sevip özlerini bu dünyanın en hoşbeht adamı hesap edildiler hele bu zaman. Ama hadisenin içine varanda bu kadının melek, gençlerin ise aslında hamıdan kaçtığına şahit olursan. Onlar şehirden niye kaçıblar? Şehirde biz, şembe ve pazar günlerinden başka hiç vakit bir şey bilmeyeceğim. Hele bilmiyorum o zaman bizi boş vakit edeceğim ya yok. Hele sen iş yerinde özüne bir meşrutada kapılacaksan, ne de yakında çirkinliğine de razılaşacaksan. Şehir senin hoşuna gelse de benim zehre gelir. Şehre gitmeyi istemiyorum. Başka bir şey istemiyorum şehre gitmeyi. İstemiyorum. Pes kadın, pulla dolu çamadanıyla genç aileye konak olan kadın. O ne istiyordu? Melek hansı ki gelir, eğer indi büyük mənada götürsək, insanları sevən, onların günahını yüngülləşdirən. Melekdi mi, iblisdi mi, alın yazsıdı mı? Tamaşanın aktyorları deyir bu hikayeden hər öz payını götürəcək. Müxtəlif baxışlardan hər personaj bir cür görünür. Melek gördüyü səhnəni təsvir edir. Gənclər evlərinə gecənin bir aləmində qonaq gəlmiş qadını öldürüb maşını ilə birlikdə uçurumdan atır. Sonra qız sahildə oturub hönkürtü ilə ağlayır. Daha sonra ağ pencəkli bir kişi peyda olur və onları soru-suala tutur. Bu vicdandı mı, ya vicdansızlıqdı mı? Postmodernist dünya duyumu üçün. Bax, bu cür konkret anlamlar bu qədər önəmli deyil. Sənin aldığın ovqat, təsəvvür, sənin təxəyyülün hüdudu vacib olan onlardır. Əgər müəyyən bir halı, ovqatı burada yaşaya bildinsə, deməli sən bu tamaşa üçün açıq oldun, bu tamaşa sənin üçün nəsə verdi. Yux teatrında Kasares'in ən məşhur hekayələrindən biri qəbir qazmaq üsulu səhnələşdirildi. Gümrah Ömər'in rejissorluğu ilə üzə çıxarılan tamaşa cəmi 2 aya hazır olub. Premierası dekabrın 21-də keçiriləcək. Nədir bu belə? Heç çox, amma ikinci dəfə, üçüncü dəfə oxuyanda gördüm ki, bu hadisə elə bir ki, olub və ya olmayıb. Bu, bunların xəyalıdırmı? Ola bilərmi? Bunlar qayıtmaq istəyirlərmi insanlar arasına, oralara, harada ki, onlar da oradan öz sevgilərini itirəcəklər, özlərini itirəcəklər. Aktrisa Sona Mikayılova tamaşada daha çox rəqsləri xoşladığını da gizlətmədi. Bu, reallıqdır ya xəyaldır. Bəlkə də iki nəfərin beynindən keçirdiyi gizlin fikirləri açır yazıcı və rejissor. Lap uzaqlardan özünə ev almağa gəlmiş, çimadanı pulla dolu qoca qadın. Müflis olmuş və bütün ümidlərini xərcləmiş ailə. Bu durumda siz nə edərdiniz? Bu qoca qadın elə bilir ki,